Prezident İlham Əliyevin Sumqayıta xüsusi diqqət və qayğısı nəticəsində şəhər qısa zaman kəsində geniş quruculuq məkanına və sənaye mərkəzinə çevrilib. Dövlət başçısının son bir neçə ildə şəhərimizə tez-tez səfər etməsi bunu bir daha sübut edir. Sumqayıta həyata keçirilən geniş miqyaslı tədbirlər nəticəsində Hacı Zeynalabdin qəsəbəsi də inkişaf edir, aparıcı sahələrdə müsbət irəliləyişlərə nail olunur. Təkcə 2019-cu il ərzində Sumqayıt Şəhər İcra Hakimiyyəti tərəfindən 40 ədəd binanın dam örtüyü dəyişdirilib, binaların girişlərinə 84 ədəd giriş qapısı qoyulub, qəsəbədə uzunluğu 500 metr olan Mikayıl Müşfiq küçəsində sağ, sol istiqamətdə olan fərdi evlərin hasarları suvanaraq rənglənib. Qəsəbənin 1941-45-ci il Böyük Vətən müharibəsi qəhrəmanlarının xatirəsinə ucaldılmış abidə və onun ətrafı əsaslı təmir olunub. Qarabağ və 20 yanvar şəhidlərinin xatirəsini yad etmək məqsədilə salınmış və uzun müddətli baxımsız qalan park əsaslı təmir edilib. Bizim şəhərimiz günü-gündən gözəlləşir. Bu gözəllik hamının gözü qabağındadır. Hamı görür şəhərimiz əvvəlki Sumqayıt deyil. Dəyişilib, hal-hazırda bizim qəsəbədə işlər gedir. Binaların qabaqlarında demək, gözəl asfaltlama, bardurların dəyişdirilməsi, dam örtüklərinin dəyişdirilməsi və başqa işlərimiz, yaşıllıq işləri. Görülən işlərə görə biz bir daha öz prezidentimizə təşəkkür edirik. Çox sağ olsun ki, bizim üçün hər bir şəraiti yaradır. Nə imkanlar vardı, öz xalqı üçün, öz milləti üçün görür. Biz bununla qürur duyuruq. Abadlıq quruculuq işləri bu ildə davam etdirilir. Belə ki, qəsəbənin özündə bir, Şirvan yaşayış massivində isə daha bir nümunəvi məhəllə salınır. Bundan əvvəl isə son 4 il ərzində qəsəbədə 6 nümunəvi məhəllə salınaraq sakinlərin istifadəsinə verilib. Ümumilikdə isə şəhər ərazisində 80-dən çox nümunəvi məhəllə yaradılıb. Biz Zeynalabdin Tağı qəsəbəsi Şirvan yaşayış massivinin sakinləri onu demək istəyirik ki, son 4 ildə quruculuq, abadlıq işləri görülüb. Bu da bizim yaşayış masivindən kənara gedməyib. Qəsəbəmizin yaşayış masivində yaxşı işlər görülüb. 6-cı binanın qarşısında əyləncə mərkəzi, uşaqların oynamasını istirahat eləmək üçün yer düzəldilib. Asfalt örtülüklər vurulub. Bizdə ən əsası bankomat yox idi, qoyulub. Biz əvvəllər düşürdük, başqa yerlərə gedirdik. Evlərin, binaların giriş qapıları düzəldilib, dəmir qapılar salınıb. İşıqlarımız və qazımız daimidir, narazılığımız yoxdur. Ağaclar budanıb, daranıb, işlər görülüb. Ən əsası, demək, binaların dam örtükləri təzələnib, yenilənib. Görülmüş bu işlərə görə cənab prezident İlham Əliyevə öz minnətdarlığımızı bildiririk. Hacı Zeynalabdin qəsəbəsində aparılan bu işlər sakinlərin rifah halına yüksəlməsinə yönəlib.